sürünün içində hər zaman qara qoyun vardır. Deyimindəki kimi, hər ailənin içində də baş bəlası var. Baş bəlası sözü bütün ailə üzvləri üçün keçərli olanda. Bu ailə cəmiyyətin qara qoyunu olur. Bu ailələr ölkələri idarə edən, dünyanın ən böyük terror təşkilatları ilə əlaqəli olan insanlardır. Inessa Tarverdiyeva və ailəsi. Ailə içində olan ailədə qalar. Fikrindən tamamilə yeni bir məna verdilər. Bir zamanlar tibb bacısı məktəbində müəllim olan Inessa, 2013-cü ildə 30 nəfərin ölümündə və bir çox soyğunda təqsirli bilinərək həbsə atıldı. Inessa bu işlərdə tək deyildi. Əri və 13 yaşındakı qızları ilə birlikdə bu dəhşətli əməllərin iştirakçıları idi. Öldürdüyü insanlar sırasında polislər və uşaqlar çoxluq təşkil edirdi. Hazırda qızı ilə özü həbsdədir, əri isə öldürülüb. Mr. Rothschild, how you doing, sir? Almaniyanın Yahudi əsilli soylarından olan Rothschild nəslinin ən önəmli şüarı belədir. Məlumata sahib olan, dünyaya sahibdir. 1815-ci ildə Napoleon öz sonuncu döyüşünü keçirir. O döyüşdə məğlub olaraq İngiltərəni Avropanın birinci ölkəsinə, Rothschildləri isə Avropanın bir nömrəli bankirlərinə çevirir. İqtisadi ekspertlərin hesablamalarına görə, Rothschildlər dünyadakı brilliantların 75%-nə sahibdir. Rothschildlər ailəsi sahib olduqları 350 milyard dollarlıq sərvətləri ilə dünyanın ən zəngin ailəsidir. Soyun məşhur nümayəndələri bunlardır. Mayer Amschel Rothschild, Nathan Mayer Rothschild, James Mayer Rothschild. Bu ailə rəqib olan cinayət təşkilatları ilə girdiyi döyüşdə 30 ailə üzvünün ölməsi ilə yadda qalıb. Moran ailəsi Avstraliyanın ən bəlalı mafiya şəbəkələrindən biridir. Mafiyanın başçısı 1982-ci ildə öldürüldü və yerinə həyat yoldaşı Judy keçdi. Judy'nin iki oğlu da öldürüldü. Judy öz qohumunu öldürməkdə təqsirli bilinərək 2009-cu ildə 26 il həbs cəzasına məhkum olunub. Beləliklə, Moran ailəsi dağılıb. Bu ailə İngiltərə yeraltı cinayət dünyasının öndə gələn mafiya atalarından ibarətdir. Son 40 ildə Adams ailəsi İngiltərə və Hollandiyada 20-dən çox cinayət törədiblər. Adams ailəsi polisləri satın alaraq öz ciblərini doldurmağa davam edirlər. Rüşvət verdiyi insanlar sayəsində çox rahat və azad şəkildə həyat sürürlər. Bir-birləri ilə qanbağlığı olmasa da, Cenevizli ailəsi New Yorkun ən güclü təşəkkül cinayət təşkilatıdır. 1892-ci ildən New Yorkun Cenevizli ailəsi, şəhərdəki ən təcrübəli, nizamlı, şeytanı və geniş sahəyə yayılmış mafiya təşkilatıdır. Ailənin 200-dən çox üzvü var. İşlərini o qədər gizli görürlər ki, üzvlərdən bəziləri belə kim üçün çalışdığını bilmirlər. Şimali Koreyanın rəhbərliyini əlində saxlayan kim ailəsidir? Şimali Koreyadakı həyat dünyadan o qədər təcrid edilib ki, ildə ancaq 100 əcnəbinin ölkəyə girişinə icazə verilir. Gələn əcnəbi də ölkədə heç kimlə ünsiyyət qura bilməz. Kim ailəsi ölkədə tədris olunan tarix kitablarını istədikləri kimi yazdıqları üçün Şimali Koreya xalqı kim ailəsinin super qabiliyyətləri olduğuna inanırlar.